Tovuz rayonunda 1992-ci il təvəllüdlü Əmir qısqancılıq zəminində həyat yoldaşı 1998-ci il təvəllüdlü əslini qətlə yetirib. Teleqraf.com-un əldə etdiyi məlumata görə Əmir baldızı BBC qızı əsli ilə illər öncə ailə həyatı qurub. Sonradan o arvadının kətdə Seymurla sevgi münasibətlərində olmaqla ona xəyanət etməsindən şübhələnib. Buna görə də arvadını 13 iyul 2022-ci ildə saat 11 radələrində bircə yaşadıkları evə bitişik bir otaqdan ibarət yardımcı tikliyə çağırıb. Əslindən Seymurla sevgi münasibətlərinin olmasını, ona xəyanət edib etməməsini soruşub. Əsli Seymurla sevgi münasibətlərini etiraf etməsə də, Əmir arvadının ona xəyanət etməsinə əmin olub və bunu özü üçün qəbul edilməz sayıb. Əmir bıçaqla əslinin boğaz nahiyəsini kəsib, daha sonra ona 25 bıçaq zərbəsi vurub, qadın aldığı xəsarətlərdən vəfat edib. İstintaq orqanı tərəfindən Əmirin barəsində cinayət məcəlləsinin 120.2.4-cü qüsamansızlıqla və ya təhlükəli üsulla adam öldürmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Əmir, elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, 2015-ci ildə əsli ilə ailə həyatı qurub, bircə nikahlarından 3 oğlu olub. Özüm kətdə yerləşən un məlumatları satış mağazasında fəhlə işləmişəm. Həyat yoldaşım heç bir yerdə işləməyib, orta təhsilliyəm. Hərbi xidmətdə olmamışam. Təqsirən şəxsin sözlərinə görə hadisədən təxminən 3 gün əvvəl, yəni iyulun 10-da işdə olarkən, saat təxminən 13 radələrində baldızı Vəfa, qaynanası Nərimin və digər bibisi Gülnar, bibisi oğlu Əliyə məxsus avtomobillə işlədiyi mağazanın qarşısında dayandıqlarını görüb. Əslidən nə yaxşı gəldiklərini soruşdum. Əli mənə anası Gülnara məxsus paltar və əşyaların bizdə qaldığını, gedərək götürəcəklərini bildirdi. Mən işdə olduğumdan onlara gedə bilmədim. Onlarla gedə bilmədim. Öz işimlə məşğul oldum. Əmir qeyd edir ki, təxminən bir saat sonra Əli Gülün qayıtdıqlarını və yenidən işlədiyi mağazanın qarşısında dayandıqlarını görüb. Bibim Gülnar mənə əslinin mobil telefon nömrəsini qırdıqlarını, zəng satmamasınsa narahat olmamağını bildirdi. Mən niyə əslinin telefon nömrəsini qırdıqlarını soruşdum. Gülnar əslinin telefonu la çox oynadığını, evə baxmadığını, təmizləmədiyini bildirdi. Bundan sonra bibim Gülnar mənə uşaqları bağçaya qoymamağı, əslinin taksi ilə gelib gəlməməsini, adına söz çıxacağını bildirdi. Yenidən nə olduğunu soruşdum. Bu vaxt Əli heç nə olmadığını, əslinin telefonla çox oynadığını dedi. Sonra onlar sağollaşmaq getdilər. Əmirin sözlərinə görə həmin vaxtdan sonra əslindən şübhələnməyə başlayıb. Təxminən bir saat sonra beynimdəki şübhələrə görə Əliyə zəng vurdum. Ondan bibimgilin əslinin telefon nömrəsini niyə qırdıqlarını, uşaqları niyə bağçaya qoymamağımı, əslinin niyə taksi ilə gedib gəlməməsini, niyə adam adına söz çıxacağını soruşdum. O, məndən Seymur adlı taksi soruşdu. Sürücüsünü tanıyıb tanımadığımı soruşdu. Seymuru tanıdığımı nəyə görə soruşduğunu dedim. Əli Seymurun əsli ilə münasibəti olduğunu, əslinin adına hər yerdə hallandırdığını bildirdi. Məsləhət gördü ki, Seymurun nömrəsindən zəng vuraraq çağırıb söhbət edim. Bu məsələni aydınlaşdırım. O öz lərini də birazdan gələcəklərini bildirdi. Təqsirən şəxs deyib ki, bundan sonra Seymura zəng vurub və işlədiyi yerə çağırıb. Təxminən 20 dəqiqə sonra Seymur işlədiyim yerin qarşısına gəldi. Ondan arvadının adına niyə söhbət çıxardığını, onunla münasibəti olub-olmadığını soruşdum. Söyür ki, münasibəti olmadığını, onun adına söhbət çıxarmadığını dedi. Seymuru inanmadığından mübahisəmiz yarandı. Bu vaxt əlinin avtomobilinin dayandığını gördüm. O və digər bibim oğlan uşaqları da gəldilər, bizi araladılar. Təqsirən şəxsin sözlərinə görə bundan sonra Əli Seymurla biraz aralaşmağı təklif edib. Nə olduğunu soruşdum. Əli dəqiq bir şey demədi. Daha sonra Seymurun Vaz 2106 markalı avtomobilinə əyləşdi. Avtomobil təxminən 2 metr sonra dayandı. Onlar söhbət etməyə başladılar. Bir az sonra avtomaşında çəkişmə başladığını gördüm. Orada səs-küy oldu. Seymur qaçaraq getdi.
Əlidə niyə Seymuru dalaşdığını soruşdum. O Seymurun gizlədiyini görə onunla süpürüşdüyünü dedi. Daha sonra orada olan polis əməkdaşları bizə yaxınlaşdı. Nə məsələ olduğunu soruşdular. Seymur şikayət edəcəyini fikirləşdiyimizdən bu barədə polis əməkdaşlarından şöbəyə məlumat vermələrini xahiş etdik. Əmir qeyd edib ki, bu bir müddət sonra oraya post patrol polis maşını gəlib və onları polis şöbəsinə aparıblar. Şöbədə profilaktik söhbət etdikdən sonra barəmizdə inzibati protokol tərtib edildi və bizi buraxdılar. Mən evə gəldim. Arvadımdan nə söz söhbət olduğunu soruşdum. Əsli ona Seymurun hədə qorxu gəldiyini, ona görə də danışaraq münasibət qurduqlarını, lakin cinsi əlaqədə olmadığını bildirdi. Həmin vaxt Əslinin gözlərinə baxdıqda gözlərinin dolduğunu və peşmançılıq hissi keçirdiyini gördüm. Arvadım mənə xəyanət edərək Seymurla cinsi əlaqədə olduğundan şübhələndim. Həmin vaxt arvadımı öldürmək istədim. Lakin uşaqlarımız Əslinin yanında olduğundan ona yazdığım gəldi. Fikrimdən daşındım. Bütün günü arvadımın mənə xəyanət etməsini şübhələndiyimdən dayana bilmədim. Təqsirlənən şəxsin sözlərinə görə səhərisi gün saat 10 radələrində yenidən arvadına düzünü danışmağı bildirib. Arvadım yenə gözlərimin dolaraq eyni sözləri dedi. Həmin gün işdə olarkən Seymurun taksi ilə kənddə içində gedib gəldiyini gördüm. Arvadımın mobil telefonu işləmədiyindən Seymurun evə tərəf gəlib getdiyindən şübhələndim. Seymur daha yenə sonra işlədiyim yerə gələrək arvadımın ona 150 manat borcu olduğunu dedi. Mən ona avtomaşına oturaraq evimizə tərəf getməyi dedim. Evimizin yaxınlığında avtomobili saxlatdırdım. Evə gedərək Əslidən Seymura 150 manat borcu olub-olmadığını soruşdum. Əsli Seymurdan borc almadığını, onun özünün xoşluqla pul verdiyini, lakin götürmədiyini və verdiyi pulu cıraraq atdığını bildirdi. Bundan sonra əsəbləşdim. Asıqlı şəkildə Seymurun üzərinə getdim. Arvadımın ona borcu olmadığını, özünün xoşluqla pul verdiyini bildirdim. Seymur andıçərək xoşluqla pul vermədiyini dedi. Bu zaman yalan danışanın barəsində naləyik söyüş söydüm. Seymur üstümə gəldi. Yumruqla gözümdən vurdu. Sonra qaçaraq avtomobilinə oturdu. Evdə mətbəx bıçağı götürərək Seymuru öldürmək istəsəm də onun artıq getdiyini gördüm. Təqsirlənən şəxsin ifadəsinə görə bundan sonra iş yerinə qayıdıb. Təxminən saat 18 radələrində baldızlarım, qayınım, digər bibim işlədiyim yerə gəldi. Onlar biraz hal-əhval tutduqdan sonra gözümə nə olduğunu soruşdular. Seymurla dalaşdığımı dedim. Əslinin hərəkətlərindən şübhələndiyimdən işlədiyim yerdə olan qırıq bir bıçağı əlimə alıb özümə xəsarət yetirmək istədim. Qaynanam tez üstümə qaçıb əlimdən tutmaq istədi. Onu hədələyərək özümü bıçaqla xəsarət yetirdim. Qaynanam ki, yaramın üstünə əski qoyaraq gəldikləri avtomobilə əyləşdirərək təcili tibbi yardıma zəng vurdular. Yolda olarkən təcili yardım gəldi. Məni xəstəxanaya apardılar. Gecə baldızım və qaynanam da xəstəxanada yanımda qaldı. Əmir bildirib ki, səhəri gün günorta saatlarında xəstəxanadan çıxaraq evə gəlib. Təxminən saat 18 radələrində qaynanam gün öz evlərinə getdi. Axşam saat təxminən 21 radələrində arvadımın mobil telefonunun stonusundan olduğunu gördüm. Telefonu götürüb WhatsApp yazışma proqramına daxil oldum. Həmin vaxt əslinin bu A yazılarını yazılan şəxslə yazışmalarının olduğunu gördüm. Həmin şəxsin adına daxil oldum. Seymurla yazışdıqlarını, lakin mesajların silindiyini, Seymurla arvadımın alt paltarında olan şəkilini gördüm. Arvadımdan şəkilin barədə soruşdum. Əslini mənə xəyanət etdiyi bir boynuna almadı. Şəkilin fotomontaj olduğunu dedi. Bundan sonra yenidən arvadımı öldürmək istədim. Lakin yenə də uşaqlarımın əslinin yanında olduğunu gördüm. Onu sabahı gün öldürmək qərarına gəldim. Təqsirlənən şəxs qeyd edib ki, iyulun 13-də saat təxminən 11 radələrində əslini öldürmək üçün onu evlərinə bitişik olan yardımcı tikiliyə çağırıb. Yenidən sorğu-suala başladım. Ondan telefonun olan şəkillərdəki
sənsən mi deyə soruşdum. Mənə xəyanət edib etməməsini, Seymurla cinsi əlaqədə olub olmadığını soruşdum. Əsli məndən çəkinərək və gözləri dolaraq xəyanət etmədiyini, Seymurla cinsi əlaqəyə girmədiyini bildirdi. Amma bu sözlərə inanmadım. Nənəm və uşaqların içəri girməməsi üçün yardımcı tikilinin qapısını örtdüm. Orada olan köhnə soyuducudan mətbəx bıçağını götürdüm. Əsliyə onu öldürəcəyimi dedim. Əsli də mənə yaxşı edirəm, yaxşı edib gözlərimi gəzirəm. Öldürürsən, öldür, dedi. Əmir qeyd edir ki, bundan sonra əsəbləşib və artıq əslindən o xəyanət etdiyini əmin olub. Əslini öldürmək üçün onun saçından tutaraq üzü aşağı vəziyyətdə yerə yıxdım. Sol qolunu boğazına dolamaqla onun boğaz nahiyəsini kəstim. Bu zaman bıçaq öz qolumu da kəsti. Əslinin boğazını kəsərkən bıçağın tiyəsi əlimdə qırıldı. Əsli xırıldamağa başladı. Köhnə soyuducudan ikinci bıçağı götürdüm və əslinin əziyyət çəkməməsi üçün bir daha onun boğazını kəstim. Kürək nahiyəsindən 8-10 dəfə bıçaq vurdum. Onun ölmədiyini gördüm. Üzü üstə çevirərək sinə nahiyəsinə bıçaqla 7-8 dəfə tez-tez vurmağa başladım. Yenə əslinin ölmədiyini gördüm. Onu üzü üstə çevirdim və boyun nahiyəsindən bıçaqla 6-7 dəfə vurdum. Axırıncı dəfə bıçaqla möhkəm vurdum və əslinin boynunda qaldı. Əmir bildirib ki, qonşular gələrək onu otaqdan çıxarıblar. Yardımcı evin blokundan tərəf getdim. Orada dayandım və həmin yerlərə qolumdan qan axdı. Daha sonra polis əməkdaşları gələrək məni apardılar. Törətdiyim əməldən övladlarımın övladsız qaldıqları üçün peşmançılıq hissi keçirirəm. Cinayət işi üzrə zərər çəkmiş şəxsin hüquqi varisi qismində ifadə verən atası, valihin sözlərinə görə qətli yetirilən onun doğma qızı, qətli törədən isə arvadının qardaşı oğlu, həm də kürəkənidir. Qızım əsli heç bir yerdə işləməyib və evdə evdar qadın olub. Kürəkənin əmir isə un məlumatları satışı mağazasında fəhli işləyib. Əmirin bir yaşı olarkən anası vəfat edib. Bundan sonra Əmirə qaynanam baxıb, böyüdüb. Həmin vaxtdan da etibarən Əmir qaynanamla birlikdə yaşayıb. Valih bildirib ki, iyulun 12-sində Musa həkimin fermasında işləyən zaman saat təxminən 12 radələndə arvazı Nərimin ona zəng vurub və kürəkəni Əmirin dalaşdığını, polis şöbəsində olduğunu, tez onu ora gəlməyimi deyib. Mən isə nə olduğunu soruşdum. Nərimin mənə Əmirin kafedə yeyib içdən sonra taksi sürücüsü ilə dalaşdığını bildirdi. Fermadan çıxaraq Tovuz rayon polis şöbəsinin tərəf gəldim. Yolda arvadım mənə zəng vuraraq Əmirin buraxdıqlarını, evə getdiklərini bildirdi. Hüquqi varis qeyd edib ki, səhəri gün hadisənin günü saat 7 radələrində qızı əsli gilə gedib. Əsli və uşaqları yatmışdı. Əmir isə oyaq idi. Qızım yuxudan duraraq çay qoydu və çay içərkən Əmirdən əvvəlki gün niyə dalaşdığını soruşdum. Əmir heç bir şey olmadığını, söz söhbət olsa arvad uşağını Gəncə şəhərinə aparacağını bildirdi. Nə söz söhbət olduğunu soruşduqda boş ver, heç nə yoxdur, dedi. Bundan sonra Əmir gilə bizə getməyi təklif etdim. Əmir və qızımı axşam özlərinin gələcəklərini bildirdilər. Mən işlədiyim fermaya qayıtdım. Fermada getdikdən qızım da arvadım orada gördüm. Onlardan nə haqq hesab olduğunu, Əmirin niyə dalaşdığını soruşdum. Arvadım mənə əslinin taksi sürücüsü Seymurla gedib gəldiyini, onların taksidə nəsə söz söhbətləri olduğunu, baldızımın uşaqlarının bunu bildiyini, Əmiri taksi sürücüsü ilə dalaşdığını dedi. Təxminən yarım saat sonra mobil telefonuna tanımadığım bir nəfər qadın zəng vuraraq kürəkənim Əmirin qızımı öldürdüyünü bildirdi. Cinayət işi üzrə adı keçən Seymur şahid qismində dindirilən zaman bildirib ki, vəfat edən əslini tanıyıb. Hadisədən təxminən bir ay əvvəl öysüzlü dayanacağında dayanan yerdə taksi kimi dayanarkən əvvəllər tanımadığım adını sonradan bildiyim əslinin əlində paltar çantası ilə yaxınlaşdı. Ona Qovlar şəhərinin mərkəzində neçəyə aparacağını soruşdu. 10 manata dedim. 10 manatı olmadığını, 7 manatı olduğunu bildirdim.
7 manat olduğunu bildirdi. Mən də onu 7 manata həmin qəsəbəyə aparacağıma 7 manata həmin qəsəbəyə aparacağıma razılaşdım. Təxminən 15 dəqiqə sonra əsli əlində 2 çanta paltar avtomobilə əyləşdi. Yolda əsli mənim pulu olmadığını dedi. Nömrəni istəyərək zəng edəcəyini, səhəri pulu verəcəyini dedi. Mən də əslinin problem olmadığını bildirdim. Seymur qeyd edir ki, yolda əsli ondan xoşu gəldiyini, evli olmadığını və boşandığını deyib. Mən də əsliyə ondan xoşum gəldiyini dedim. Nömrəsinin düşməsi üçün mənə zəng vurdu və uşaqları baxçaya götürəcəyini dedi. Bundan sonra əsli ilə tanışlığım və münasibətim yarandı. Təxminən bir saat sonra əsliyə zəng vuraraq ondan uşaqları götürüb götürməməsini soruşdum. Əsli uşaqları götürdüyünü dedi. Seymur qeyd edir ki, səhəri gün əsli ona zəng vurub dayanacaqdır dayandığını, Qovlar şəhərinə gedəcəyini deyib. Mən də həmin yerə gəldim. Əslini Qovlar şəhərinə apardım. Bundan sonra telefonda danışıb yazışmağa başladıq. Təxminən 5 gün sonra əsli mənə WhatsApp proqramı ilə mesaj yazaraq həmin dayanacaqda olduğunu dedi. Həmin yerə gəlməyimi istədi. Mən də idarə etdiyim avtomobillə həmin yerə getdim. Bir qədər söhbət etdikdən sonra əsliyə onunla cinsi əlaqədə olmaq istədiyimi bildirdim. Əsli də mənimlə razılaşdı. Həmin gün avtomobilimdə cinsi əlaqədə olduq. Seymur daha sonra ifadəsində göstərib ki, cinsi əlaqədə olduqdan 2 gün sonra əsli ona zəng edib və görüşüblər. Onun ifadəsinə görə həmin vaxt əsli ona evli olduğunu deyib. Onda kiminlə evli olduğunu soruşduqda Əmirin adını çəkdi. Bundan sonra Əmiri tanıdım. Əmirin işlədiyi mağazaya evimizə yaxın olduğundan un və digər məlumatları demək olar ki, həmin mağazadan almışam. Bundan sonra ona zəng vurmadım və nömrəsini bloka atdım. Şahid qeyd edir ki, təxminən 2 saat sonra əslini Əmirin işlədiyi mağazanın qarşısına arpa satmağa gedib. Mağazada olan hərbici müştərilərdən mənə zəng gəldi. Taksi nisiyə sürməyimi Əmir də bildi. Əmir məndən ehtiyac olsa zəng vurub nisiyə, yəni maaş alana kimi ona taksi edib-edib-məcəyimi soruşdu. Mən də problem olmadığını istədiyi bax zəng edə biləcəyini dedim. Səhəri gün Əmir mənə zəng vuraraq arvadı və uşaqlarını qaynatası gilə neçəyə aparacaqmı biləcəyimi soruşdu. 20 manata dedim. Əmir hələ pulu olmadığını maaşda verib biləcəyini dedi. Razılaşaraq onu nənəsi və arvadı və uşaqlarını qaynatası gilə apardım. Səhəri gün yenə zəng vuraraq arvadı və uşaqlarını qaynatası gilə gətirməyimi xahiş etdi. Yenə razılaşdım. Evlərinə dönən yolda orada olan mağazanın sahibinin əsliyə qışqıraraq borcunu gətirməyi tələb etdiyini eşitdim. Evlərinə çatanda isə əsli 60 manat pulum olub-olmadığını soruşdum. Mən də Əmrə zəng vuraraq məlumat verəcəyimi dedim. Əsli isə mənə ehtiyac olmadığını, həmin borcu batısının olduğunu və səhəri gün qaytaracağını dedi. Mən də razılaşdım. Ona 60 manat borc verdim. Bundan sonra mənə zəng vuraraq pulun qaytaracağını fikirləşdiyimdən onun nömrəsini blokdan çıxardım. Həmin vaxt axşam biz yenə də yazışaraq danışmağa başladıq. Səhəri gün əsli pulumu qaytarmadı. Bir-iki gün gözlədim. Məyimi xahiş etdi, amma yenə pulumu qaytarmadı. Əslinin yalan danışdığını gördükdən sonra yavaş-yavaş ondan uzaqlaşdım, onunla danışmadım. Bu cinayət işinə Gəncə Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Əmir 16 il müddətinə azadlıqdan məhrum edilib.